اللهم صل على محمد وآل محمد الحمد لله رب العالمين وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي سلام عليكم hürmetli Az Zehra kanalının izleyicileri, hamınızı salamlayıram ve bildiğiniz kimi Zilhicce ayı artık dahil olubdu ve bu ayda bir neçə əlamətdar günler var. Onlardan da biri Hazreti Ali Aleyhisselam ve Fatime Zehra Salamullahi Aleyha'nın izdivac ve evliliği günüdür. Bu münasibətlə siz əzizləri, Əhl-i Beyt sevərləri təbrik edirəm. Ve inşallah bugünkü söhbətimiz bir hadis-i qudsi. İnşallah sizler için təbərrükən ərz edəcəyəm, oxuyacağam ve inşallah həmin hadisin şərhini bəyan edəcəyim. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Qalallahu ta'ala Ya ibadi sittetun minni ve sittetun minkum. المغفرة مني والتوبة منكم والجنة مني والطاعة منكم والرزق مني والشكر منكم والقضاء مني والرضاء منكم والبلاء مني والصبر منكم والإجابة مني والدعاء منكم اللهم تعالى حديث قدسدا buyurur ki ey benim bendelerim Altı şey məndən və altı şey sizlərdən. Yəni, belə başa düşək ki, Allah-u Teala buyurur ki, iki tərəflidir bu söhbətlər. Allah-u Teala birinci fəqərədə, birinci cümlədə buyurur ki, Əl-məğfirətü minni və təvbətü minkum. Bağışlamaq məndəndir, ey mənim bəndələrim. Lakin tövbə etmək sizlərdəndir. Allahumu Taal bağışlayandır. Qur'an-ı Kerimə nəzər yetirdikdə biz çoxlu ayələr var ki, Allahumu Taal buyurur ki, Allah bağışlayandır. Allah qəffardır. Bütün günahları bağışlayandır. Lakin bu bağışlamağın bir şərti var ki, o şərt, əsas şərt budur ki, insan öz səhvini, öz günahını başa düşüb, tövbə edə, həmin günahdan qayıda. Məğfirət bilirik ki, bağışlamaq o Allah tərəfindəndir. Lakin əsas ümdə məsələ budur ki, insan bu bağışlamağı qazana bilə və başa düşə ki, Allah Taala hansı şəraitdə öz bəndəsini bağışlayandır. Və tövbə özü nədən ibarətdir? Tövbə nə deməkdir, əzizlər? Əksər vaxtlarda buyururlar ki, adi insanlar arasında görürük ki, buyurur ki, əstəğfurullah, mən tövbə etdim. Baxaq alimlərin nəzərinə, görək alimlər bu barədə, tövbə barəsində nə buyurub? Həqiqi tövbə nəyə deyirlər? Üləma buyurur ki, tövbə bir Allah tərəfindəndir. Və bir də tövbə var ki, bəndə tərəfindən. Əsas hansı halda Allah tərəfindən tövbə baş tutur? Bu, bəndənin tövbə etməsinə bağlıdır. Əgər bəndə özü, öz günahın, öz səhvin başa düşərsə, həmin günahdan, səhvdən qayıdarsa və Allahumu Taala tövbə edən, yəni ona qayıdan, ona əzab, əziyyət verməyən görəcək. Allahumu Taala da onun tövbəsini qəbul edəcəkdir. Və əsas məsələ budur ki, buyurur ki, Taballahu ala abdihi. Əl-əbdu iləllah. Yəni Taballəbdu iləllah. Birincində budur ki, bəndənin tövbəsi budur ki, bəndə öz Rəbbinə qayıda. Yəni, səhv yoldan qayda Allaha doğru. Buna deyərlər ki, Taballəbdu iləllah. Əbd Allaha qayıtdı, öz Rəbbinə qayıtdı, günahdan əl çəkdi, qayıtdı. Lakin ikinci bir məna ki, Allahın tövbəsi nədir? Buyurur ki, bu ondan ibarətdir ki, Taballahu ala əbdihi.
Bu mənadır ki, Allah öz bəndəsinə doğru qayıtdı. Yəni, nə mənası var bunun? Bundan ibarətdir ki, yəni, əgər bəndə həqiqi tövbə edərsə, günahdan qayıdarsa, Allahu Muta'al onu cəzalandırmaz və əsas məsələ budur ki, onun tövbəsini qəbul edər inşallah. Əksər vaxtlarda üləma arasında əsas bəhslərdən biridir bu ki, tövbə özü vacibdir, yoxsa vacib deyil. Əgər insan elə bir bilir ki, əvvəl bu bəhsi deyək ki, siz əzizlərin nəzərinə, məsum fəqət bir neçə şəxslər ki, bir neçə dəstə ki, rəvayətdə buyurulub ki, peyəmbərlər və imamlar da məsum, yəni günah etməyiblər. Bunlardan heç vaxt günah baş verməz. Lakin ondan başqa insanlar, adi insanlar, hətta üləmiyə qədər, yəni alimlərə qədər burada nisbət var. Onların bəzilərinin xətası, bəzilərinin kiçik günahları, bəziləri hətta böyük günahlar belə edirlər. Və bu baxımda insan günah etdikdən sonra bu fikrə düşməməlidir ki, artıq mən elə bir günah etmişəm ki, Allah Muta'al məni bağışlamaz. Xeyr, Quran-ı Kerimdə belə bir ayə var ki, ey mənim peyəmbərim, ey həbibim, de bəndələrimə ki, sizlər ki, özünüz özünüzə zülm etmişsiniz, la təqnətu min rəhmətillah, Allahın rəhmətindən ümitsiz, naümid olmayın, Allah bəndələri bağışlayandır. Lakin inşallah söhbətimizdə sizin nəzərinizə çatdıracaq ki, tövbənin şəraiti var. Gözəldir ki, bu rəvayətdə buyurulub ki, insanda bir dil ola ki, həmişə əstəğfirullah deyə, yəni Allahdan bağışlanmağı tələb edə, bu gözəldir. Yəni ondan gözəldir ki, bir var insan qeybət eləyə və yaxud başqa İslam və yaxud da insan bəyənməyən sözlərdən danışa, lakin həmişə Allahı yad eləyə, istiğfar eləyə, əstəğfirullah deyə. Və əksər vaxtlarda da görürük ki, insanlar buyururlar ki, mən tövbə etdim, əstəğfirullah. Lakin tövbənin şəraiti var ki, əgər həmin şərait olmasa, həmin tövbə qəbul olunmur həqiqətdə. Yəni, şəri bir tövbə sayılmır. Tövbət buyurduq ki, qayıtmaq deməkdir. Əgər insan başqa bir yerə səfərə gedirsə, əgər yolun ortasında anlasa ki, artıq yolu səhv gedir, həmin yoldan hər hansı bir ağıllı insan yolu davam etdirməyəcək. Çünki artıq səhv yolla gedir. Neynəyəcək? Qayıdacaq həqiqi, həmin məqsəd ki, haradır, başqa bir yola, həqiqi yola qayıtmalıdır. Və tövbənin şəraitlərindən biri də budur ki, insan qəlbən etdiyi əməllərdən peşiman ola. Yəni, əvvəlcə nəfsi qələbə çalıb insanın ağlına, bəzi günah işlər görübdür, ya kiməsə zülm edibdir. Tövbədə bilirik ki, tövbədən sonra iki qisim var. Bir həqqullah, bir də ki, həqqunnaz. İnsan bəzi vaxtlarda Allahın həqqin aradan aparır, ya namaz qılmır, ya oruç tutmur, ya zəkat vermir, ya xums vermir, belə işlər. Bəzi hissə də var ki, həqqunnaz sayılır. Ya kiməsə zülm edibdir, ya kiminsə malın... necə deyərlər, əlindən alıbdır, buna deyərlər həqqunnaz. Yəni, bunlar tamamilə ədə olunmalıdır. Əgər bir şəxs səhv yoldaydısa, günah etmişdisə, həqiqi yoldan başqa bir yola getmişdisə, qəlbən anladı ki, səhv yoldadır və istiğfar elədi və qəlbən peşiman oldu. Birinci şərt budur ki, insan qəlbən peşiman ola. Və ikincisi budur ki, İstiğfar zəbani, yəni insan öz dili ilə istiğfar eləyə. Yəni həmin qəlbində olan fikri, həmin qəlbindəki əməli dilinə gətirə. Yəni istiğfar eləyə, başa düşə ki, artıq mən səhv iş görmüşəm. Və üçüncü əsas məsələ budur ki, günahı tərk edə. Yəni, bir də həmin günaha insan əzm eləyə, iradə eləyə ki, özündə bir daha həmin günaha qayıtmayacaq. Əgər bu şərtlər olarsa, yəni qəlbən peşiman olarsa və həmin
etdiyi əməllər yadına düşəndə həmin insan, əsas demək olar ki, rəvayətdə də buna işarə olunur və bizlər də bunu əksər vaxtlarda özümüzdə, necə deyərlər, buna hiss edirik. Əgər insan həqiqi tövbə o vaxt olduğunu başa düşər ki, əvvəlki həmin günah halında etdiyi əməllər tövbədən sonra, tövbə etdikdən sonra əgər yadına düşərsə, peşiman olursa, yəni özü əziyyət çəkirsə həmin əməllərə görə həqiqi tövbə buna deyərlər. Peşimançılıq var. Yox, əksər vaxtlarda bəzi insanlar, hətta Həzrət Əli Əleyhissalamın yanında biri buyurdu ki, əstəğfurullah, Həzrət Əli Əleyhissalam biraz necə deyərlər, narahat halda, əsəbi halda buyurdu ki, tövbə fəqət dildə əstəğfurullah deməklə deyil. Bəs tövbə nədən ibarətdir? Həmin dediyimiz şərtləri buyurdu Həzrət Əli Əleyhissalam və buyurdu ki, əsas şərtlərdən biri budur ki, insan əgər keçmişdə günah edibsə, indi tövbə edibsə, həmin əməl yadına düşəndə narahatçılıq keçirirsə, deməli, həqiqətən tövbə etmiş olubsa. Yox, əgər narahat deyilsə, qəlbində belə bir meyil var ki, təzədən həmin bir fürsət düşsə, əgər həmin günahı edim, artıq buna tövbə deməzdər. Bu həqiqi üçün, əgər bu formada, bu şəkildə tövbə edərsə, təzədən nəfsi və şeytan onu allada bilər, həmin əmələ qaytara bilər. Yəni, agahlıqla olunan tövbə deyildir. Və əsas üçüncü buyurduq ki, günahı tərk eləyə, əzm eləyə ki, iradə eləyə ki, bir də həmin günaha qayıtmayacaq. Və ondan ibarət, indi ki, tərk eləyib günahı, artıq günah etmir. Hər hansı bir günah tövbə eləyib, həmin günahı tərk eləyib, bir də əzm və iradə edir ki, gələcəkdə də artıq bir daha həmin günahı etməyəcək və buna deyərlər həqiqi tövbə. Və bayaq sizin nəzərinizə, əzizlərin nəzərinə çatdırdıq ki, tövbə ümumiyyətlə etdikdən sonra insanın bir neçə məsuliyyət insanın boynuna gəlir. Yəni, bir neçə işlər görməlidir həqiqətdə, əgər həqiqi tövbə edibsə. Bunlardan buyurduq ki, biri budur ki, əgər həqqullah varsa, yəni insan bilirik ki, hamımız əvvəlcədən namaz qılmırıq, bəziləri görürsən 20 yaşda, xoş o insanların halına ki, ömürlərin hədərə verməyib, həddi buluğa çatdıqdan sonra ibadət, itaət ediblər, əzizlər. Lakin bəziləri düşdüyü mühitə görə elə bir mühitdə böyüyür ki, mühit çox böyük amillərdən biridir insan üçün. Həm hidayət olmağı üçün, həm də ki, zəlalətə düçar olmaq üçün. Bu mühit hər iki iş üçün böyük amillərdən biridir. Əksər vaxtlarda görürsən ki, insanı yaxşı dostları yaxşı işlərə vadar edir, ahirətə vadar edir, gözəl işlər görməyə. Hətta görürsən ki, nəcib insanlarla insan oturub durduqda onun əməlində belə təsir edir, onun danışığında təsir edir. Yox, bəzi insanlar var ki, onlar necə deyərlər, danışıqda belə etik qaydaların gözləmirlər. Bəzi şeyləri buyururlar ki, biz bunu ciddi demirik, şuxluğa görə deyirik, zərafata görə deyirik. Onların dilləri adət edir. Bəs dil adət etdikdə özü başqa məsələ, özü günah edir. İnsan bu insanlarla dostluq etdikdə, bir oturub durduqda onların evlərinə gediş-gəliş etdikdən sonra artıq həmin insan özü də belə şeylərə adət edir. Çün dəfələrlə buyurulub ki, insan özü həm digərlərində təsir qoyur və həm özü də Allah mütəal belə yaradıb insanı. Həm özü də təsir qəbul edənlərdəndir insan özü. Deyə bilməz ki, mən həmin insanlarla dostluq edirəm, lakin suğurtalanmışam, mənə heç bir şey olmaz. Düzdür, bəzi vaxtlarda biz görürük, imamların dövründə belə insanlar var idi. Yəni, imamlar həmin insanları öz yanları, necə deyərlər, ətrafına icazə verirdi, onlara imamlar təsir qoyurdu. Yəni, imamlarda yaxşı, hüsn-i xulq, gözəl adət,
qələbə edib ki, bunlar günah etmir. Nəinki həmin pis insanlardan bunlara mütəəssir olacaq imamlar, əksinə, əksər vaxtlarda həmin insanlar öz günahlarını, öz səhvlərini başa düşüb, onlar mütəəssir olurdu. Yox, əgər bizlər, bəzilərimiz elə bir insanlarla oturub dururuq və dostluq edirik, əgər bilsək ki, həqiqətdə öhdəsindən gələ bilməyəcəyəm, əksər vaxtlarda da əzizlər belə olur. İnsan həmin dostlarının ətrafında olan insanların necə deyərlər, təsirinə düşür, artıq necə lazımdır, bu namaz qılırdı, onlar namaz qılmayan insanlardır. Artıq bunda da namazın, görürsən, namaza əhəmiyyət azalır, namazı vaxtında qıla bilmir, yavaş-yavaş görürsən, artıq namazdan da uzaqlaşır. Cün buyurduq ki, Allahu Teala buyurur ki, ümumiyyətlə insan özü təsir qəbul edəndir və digərləri də onda təsir qoyur. Məhz bu nöqtəni insan nəzərə almalıdır, bilməlidir. Əgər özü elə bir həddə çatıbsa, digər insanlarda inşallah təsir qoyur, özü pis şeylərdən təsirlənmir, ona təsir etmir. Bu başqa bir məsələ. Həmin tərəfi burada vacibdir ki, lazımdır ki, tərbiyələndirsin. Necə ki, peyəmbərlər və imamlar buna görə gəlmişdilər. Digər cəmiyyəti həmin əxlaqi baxımdan tərbiyə və təlim etməkdən xatir. Və buna görə, mühitə görə və əksər vaxtlarda görürsən insan başqa bir insanların, necə deyərlər, ya Allahu Teala'nın həqqi, necə deyərlər, aradan aparır, ya namaz qılmır, baxırsan ki, 30 yaşı var, 40 yaşı var, namaz qılmır və 15 yaşdan oğlanlar əgər həddi buluğa çatıbsa namazları, 15 ilin əgər 30 yaşı varsa, həqiqi tövbə budur, Həqqullah ki, 15 ilin namazlarını iadə eləməlidir, yəni təzələməlidir, başlamalıdır, qılmalıdır bunları inşallah. Düzdür, əvvəli insana çətin gəlir 15 il namaz qılmaq, lakin əgər belə bir hədis var, insan başa düşsə ki, namaz halında olduqda insan Allahla rabitə qurur, əzizlər. Və Allahla rabitə qurduqda Allahu Teala buyurur ki, əgər bəndən bilsə ki, insan namaz halında onu necə mənim rəhmətim bürüyüb, heç vaxt istəməz ki, namazı sona çatsın. Hey istəyər ki, namaz davam eləsin. Lakin buna lazımdır ki, insanın bəsirət gözü açılsın ki, necə imamlar belə idi, Peyğəmbər əleyhissalam bu cürdür ki, hətta bizlər bəzi vaxt deyirik ki, bir gecədə imam bu qədər namaz qılırdı, neçə yüz rəkət, bizə biraz təəccüblü gəlir. Çünki əgər insanda eşq olarsa və həmin əməli qəlbən görərsə, qəlb gözü ilə görərsə onun necəliyin, gözəlliyin və ona müsbət təsirin görərsə, insan heç vaxt ondan əl çəkməz, heç vaxt acımaz ondan, bezməz. Lakin əksər vaxtlarda bizlər namaza, necə deyərlər, zahiri baxımdan adət edirik. Namazın o həqqi var ki, bir kəmiyyəti var, bir də ki, keyfiyyəti. Əksər vaxtlarda görürsən, insan dünya qəflətə düçar edir insanı, insan yalnız və yalnız namazın kəmiyyətin yerinə yetirir. Lakin keyfiyyətindən, o namazın ruhundan xəbərsiz olur. Əgər bilsək ki, həmin halda, namaz halında Allahın rəhməti bürüyüb insanı, bütün pisliklər, bütün şeytan və şeytan xislətli insanların mənfi ruhları və onların mənfi əməlləri insandan uzaqdır, yalnız salamatçılıq Allahla özü arasında danışır və gözəl bir ab-ı hava yaranıb, salamatçılıqdan başqa bir deyil, insan heç vaxt həmin namazdan uzaqlaşmaz. Lakin əksər vaxtlarda biz görürük ki, insan həmin mühitə görə, ya dostluqlarına görə, ya ümumiyyətlə Allahdan qəflətdə olduğuna görə, İnsan həqiqi namaz qıla bilmir. Həmin dediyim ki, əgər 30 yaşına çatıbsa insan və namazları qalıbsa, biraz çətin gəlir bunu, necə deyərlər, qılmağa. Əgər həqiqətdə bilsə ki, Allahu Teala insanı
Allah'a ibadet etmək için yaradı ve insanın ömrünün güzelliği bundadır. İnsan heç vaxt çətinlik çekmez. Tarixdə çoxlu misallar var, belə insanlar olubdu. Hətta indiki dövrdə də mən bəzi bir insanı gördüm, Ramazan ayında rastlaşdıq belə insanlarla. Belə insanlarla insan söhbət edəndə insanın ruhu nə qədər dincəlir, əzizlər. Təqribən 60 yaşı var idi. Əvvəl bir 30 il namaz qılmayıb. Hətta buyurdu, özü demədi, yanında olan dostlarından buyurdu ki, həmin qardaş demək olar ki, bütün namazların qılıb, artıq qurtarıb, Allahın borcunu yerinə yetirib. Və biri budur ki, Həqqullah, əgər namazları qılmayıbsə, inşallah namazları qılmalıdır, vacibdir. Əgər bəzi oruclar var ki, tuta bilməyib, əgər özü xəstə deyilsə, həmin oruclar tutulmalıdır. Əgər zəkatdır, xumsdur, bəzi işlər var ki, bunları hökmən Həqqullahdır. Bunları neynəməlidir? Yerinə yetirməlidir. Və bundan digərləri də var ki, Həqqunnas deyilən şeylər ki, əzizim, tövbəyə aiddir. İnsan tövbə etdikdən sonra, əgər kimin malını yeyibsə, yani zülümən deyilir Quran-ı Kerimdə də, hədislərdə də, bilərəkdən bilir kiminsə malıdır və ona necə deyərlər, həqqin aradan aparır, həmin şəxsin malın yeyir, həmin malı Həqqunnası qaytarmalıdır, ya kiməsə əziyyət eləyib, abrusin aparıb, halallıq almalıdır, həddi əqəl burada əgər qaytara bilmirsə, həmin qarşı tərəfdən neynəməlidir, halallıq almalıdır və buna deyirlər, həqiqi tövbə. Əgər insan həqiqi tövbə edərsə, Allahu Muta'al onun tövbəsini qəbul edər və inşallah digər bir ayədə ki, buyurur ki, tövbədən sonraki şəxslər, şərtlər ki, var ki, Allah Teala artıq buyurur, bu mənə aiddir. Əgər tövbəm halis tövbə edərsə, onu öz cənnətimlə müjdələndirirəm. Əzizlər, bizim vaxtımız sona yetir. Sizleri Allah'a tapşırıram ve bizleri həqiqi tövbə edənlərdən qərar versin. Vəssalamu aleykum ve rahmetullah ve berekatuhu.